Məşhur bir nümunəni. Təkamüllə bağlı demək olar ki, hər kitabda homologiyanın açıq dəlili kimi göstərilən tetrapodların 5 barmaqlı əl və ayaq quruluşu misalını təhlil edək. Tetrapodların, yəni quruda yaşayan onurğaların ön və arxa ayaqlarında 5 barmaq var. Bunlar həmişə barmaq görünüşündə olmasa da, sümük quruluşu etibarilə 5 barmaqlı hesab edilir. Qurbağa, kərtənkələ, sincab və ya meymunun əl və ayaqları bu formadadır. Hətta quşların və yarasaların da sümük quruluşu bu təməl dizayna uyğundur. Təkamülçülər 5 barmaqlılıq faktını nümunə göstərərək, bütün bu canlıların eyni ortaq əzzatdan gəldiyini iddia etmişlər. Bu iddianın elmə əsası olmadığı isə açıqdır. Təkamülçü tezisi bu məsələdə çətinliyə salan cəhət, sözgedən canlıların həm ön, həm də arxa ayaqlarının 5 barmaqlı olmasıdır. Halbuki təkamülçü ədəbiyyatlarda ön və arxa ayaqların bir ortaq əzzatdan gəldiyi irəli sürülmür və ayrı-ayrı inkişaf etdikləri fərz edilir. Ona görə də ön və arxa ayaqların quruluşunun da fərqli təsadüfi mutasiyalar nəticəsində müxtəlifləşdiyi gözlənilməməlidir. Görkəmli alim biokimyaçı Michael Denton bu mövzudan belə bəhs edir. Gördüyümüz kimi, bütün quruda yaşayan onurğalların ön ayaqları eyni 5 barmaqlı dizayna malikdir və bu da təkamülçü bioloqlar tərəfindən bu canlıların ortaq əzzatdan törədiyi şəklində şərh edilir. Ancaq arxa ayaqlarda da yenə eyni 5 barmaqlı dizayn var və istər sümük quruluşu, istərsə də embriyoloji inkişaf mərhələsi cəhətdən ön ayaqlara çox bənzirlər. Ancaq heç bir təkamülçü arxa ayaqların ön ayaqlardan törədiyini və ya arxa və ön ayaqların ortaq əzzatdan təkamül yolu ilə törədiyini müdafiə etmir. Əslində, bioloji məlumat artdıqca canlılardakı bənzərlikləri ortaq əzzatdan törədiyi fərziyyəsi ilə açıqlamaq fikri getdikcə zəifləyir. Təkamül adından irəli sürülən digər bir çox dolayı dəlillər kimi, homologiya ilə bağlı dəlillər də inandırıcı deyil. Çünki həddindən artıq anormallıqla, çox sayda əks nümunə ilə və qəbul edilmiş mənzərəyə sığışdırılmayan bir çox faktlarla qarşılaşır. 5 barmaqlılıq homologiyası ilə bağlı təkamülçü iddiaya əsl zərbə isə molekulyar biologiyadan gəlir. Bu cür barmaq quruluşuna malik olan canlılarda barmaq formalarının çox fərqli genlər tərəfindən tənzimləndiyi məlum olduqda, təkamülçü kivlərdə uzun müddət müdafiə edilən 5 barmaqlılıq homologiyası fərziyyəsi əsasını itirmişdir. Özü də təkamülçü olan bioloq William Fix 5 barmaqlılıq haqqında təkamülçü tezisin təşkil olunmasından belə bəhs edir. Təkamül haqqında homologiya məsələsinə tez-tez əl atan keçmiş dərsliklərdə müxtəlif heyvanların skeletlərindəki ayaqların forması xüsusi vurğulanırdı. Belə ki, insanın qolunda, quşun qanadlarında və balinanın üzgəcindəki 5 barmaqlı forma bu canlıların ortaq əzzatdan törədiklərinə dəlil hesab edilirdi. Əgər bu müxtəlif quruluşlar, mutasiyalar və təbii seçmə yolu ilə mərhələ-mərhələ modifikasiyaya uğramış eyni gen kompleksi tərəfindən tənzimlənsəydilər, bu nəzəriyyənin də bir mənası olacaqdı. Amma təəssüf ki, vəziyyət belə deyil. Homoloq orqanların fərqli növlərdə tamamilə fərqli genlər tərəfindən tənzimləndiyi artıq məlumdur. Ortaq əzzatdan törəyən oxşar genlər üzərində qurulmuş homologiya anlayışı artıq süqut etmişdir. Fikir verin, 5 barmaqlı homologiyası haqqında təkamülü iddianın dərsliklərdə verilməsinə baxmayaraq, molekulyar dəlillərin üzə çıxmasından sonra təkzib edildiyi məlum olsa da, bəzi təkamülçülər hələ də bu mövzunu təkamülə böyük dəlil göstərərək özlərinə təsəlli verirlər.